Mən bir ana olaraq bir şey demək istəyirəm ki, bu uşaqlarını atan analara. Anı, siz oturun zəhmət olmasa. Demək istəyirəm ki, yəni mən subay olsaydım, uşağım olmasaydı, mən bəlkə bu hissi başa düşə bilməzdim. Amma 3 günlüyümdə atılmışam da, düzdür. İndi anamın məlumatına görə məni dünyaya gətirən heç yaxın da dayanmayıb dünyaya gəldiyim andan ta ki anam məni götürənə qədər. Bir şey mənə maraqlıdır ki, o iyi ki var ha. O qoxunu götürüb ona yaxın dayanmamaq necə bir şeydi? Mənim uşağımdan mən bura gələndən mən uşağımı bağçaya qoymuşam. 2 həftədir mən hər axşam evə gedirəm, uşağımı görüb o qədər iynəyirəm. Gecə yatanda o qədər iynəyirəm ki, yəni onun bağçada olduğu müddətdə mən iyini gəzirəm, onun paltarlarını iynəyirəm. Yəni o iyi götürüb, evladın iyini götürüb uşağı necə vermək olar? Hə, verənlər olurdu. Neyse. Qəddarıq. Fetal Genetik Mərkəzə, Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm və qeyd edeyim ki, ən doğru analizlərin cavabı Fetal Genetik Mərkəz, Gəncədə də Gəncə İstanbul Genetik Klinikasıdır. Mən başqasını tanımıram. Sponsordur deyə yox, həmişə demişəm. Fetal Mərkəz, elə bir mərkəz yoxdur. Gülnarə Zeynalova. Yəni, ilahə sənin qızın deyil, sizin qızınızdır ilahə. Deyirsiniz ki, İlahənin anası kimdir, hə? İlahə növbəti şoka hazırdı mı? İlahənin doğma anasını da sənə axtarıram. Tapdı. Ha.
Gülnarə mənim üçün nə qədər bədbəxt bir qadındırsa, İlahə də mənim üçün ən bədbəxt körpələrdən biridir. İlahə, bütün yay boyu çalışan səni axtarıram. Neçə-neçə axtarışlar yekunlaşdırdı. Amma ən ağırı sənin axtarışın. Ananın kimliyini bildikdən sonra inanmıram ki, indiki ilahə olacaqsın. Diqqətlə bax bu studiyaya. Bəlkə də sənə doğma olan kimsə var. Bəlkə də bu studiyada oturanlardan kimsə sənə doğmadır. Əziz tamaşaçılar, mükəmməl bir araşdırma. Özünü pis hiss eləyirsən. Su gətir ilahi.